vitamin D-nin profilaktik dozası 400-500 təsir vahididir və hər bir şəxs yaşından asılı olmayaraq bu profilaktik dozanı qəbul edə bilər. Lakin profilaktik dozanı aşarsaq və hər hansı bir müalicəvi dozada vitamin D qəbul etmək istəyərsək, mütləq həkim təyinatı olmalıdır və qanda nəticəsi dəyərləndirilməlidir. Qeyd edim ki, qızıl standart olaraq hal-hazırda dünyada vitamin D təyinatı tandem MS üsulu ilə aparılır və bu da bizim mərkəzimizdə aparılmaqdadır. Vitamin D-nin yüksək dozada qəbulu hipervitaminoza səbəb ola bilər, uşaqlarda diareya, ürək bulanmalara, baş ağrısına, allergik əlamətlərə səbəb ola bilər. Onun üçün həkim təyinatı olmadan vitamin D qəbulu yüksək dozada aparılmamalıdır.